olarak görmüşsünüz, söz kesersiz. Ümumiyyətlə, amma siz bilirsiniz ha bunu. Təsəvvür edin, artıq yadayam. Soruşuram, məsəl üçün ki, bunu 1 manata aldım, 2 manata satıram. Gəlirim nə qədər oldu? Homdir 1 manat. Niyə? Çünki biz evdə gəlir deyəndə hamımız xeyrə ziyanı gəlir deyəndə, mənfəətə biz gəlir deyəndə, düzdür mü? Heç kim evdə işlətmirəm, mənfəət qazanır, deyir gəlir qazanır da. Amma korporasiyalarda, hüquq sahiblərində belə bir anlayış yoxdur, mənfəət başqa bir şeydir, gəlir başqa bir şeydir. Aydındır. Onlarda necə gedir proses? Belə gedir ki, mən bunu 1 manat aldım, 2 manata satdığımda gəlirim, nə qədər olur? Mənə gələn nə qədər olur? 2 manat. Amma 2 manat nə olsun, mənim qazancımdır mı? Xeyr, nə qədər qazandın? 1 manat. O 1 manat mənim nəyimdir? Mənfəətim. Bax, burdan başlamaq lazımdır bu xatirəyə. Digər tərəfdən, o deyirlər ki, mən 1 manat mənim gəlirim oldu. Tez mən dərhal olaraq sual verirəm. 3 manata aldım, 1 manata satdım. Gəlirim nə qədər oldu? Hamısı da olmayı. Gəlirim. Hamısı deyir ki, 2 manat həmin ziyan elədim və s. 1 manat. Düzdür, 2 manat ziyan elədiniz əslində. Bəs gəlirim nə qədər oldu? 1 manat. 1 manat. Çünki neçə satmışam, mənə nə qədər gəlir? 1 manat. Qarşı tərəfinə maraqlandırır ki, mən ziyan elədim, xeyir elədim. Bunu satmıram ki, əsas odur məndən sevirsin. Proses bununla ibarət. Aydındır. Və gəlir təbii ki, fərzlərdən böyük olarsa şirkətlər, bu zaman ne yazılacaq? Mənfəət. Deyirik, filan kəs mənfəət sağlamdır. Xeyir güdən adamdır. Qazancı, bax, odur mənfəət. Aydındır, bu qərərdən düşər sözü. Əgər fərzlər gəlirlərdən böyük olarsa, bunun da bu xatirədə rəsmi adı zərərdir. Amma el arasında ziyandır. Aydındır, bunun bu xatirədə rəsmi adı mənfəətdir, el arasında xeyirdir. Çalışırız, eyni şey qəsində. Zərər. Təbii ki, biz bu proseslərə ümumi baxsaq, mənfəətli zərərdə tam olaraq ayıq edirik. Amma bir yerdə mən sizi dolaşığa çalsam, siz görürsünüz, biz mənfəyət məsələ mən 1 manat olmadı xəbəli. Niyə? Mən bunu 1 manat aldım, 3 manat satdım. Düzdür mü? Siz hamınız fikirləşdiniz ki, okey, 2 manat mən qazanmışam. Amma heç kim sual verən ki, məsələ, siz bunu satdığınız obyektin ayrılması ola bilər, işıq ola bilər, suyu ola bilər, işçinin əməkçisi ola bilər, hətta vergi belə ola bilər. Mən bunu əslində sən 2 manat qazanmaya bilərsən. Bəli. Bax, bunlara görə mənfəətin özünün bölümləri olur. Xalis mənfəətim olsun, net mənfəətim olsun, gross mənfəətim olsun və s. Lazlar 19-da müstəvələri tam rahat şəkildə tədris edir. Aydındır. Problem yoxdur bununla bağlı. Okey. Bir de gəlirlər mənfəətlərin müəyyən formaları var ki, mən isə onları sizə göstərdim. Əslində onun hamısı ətraf aləmdən görmüşsünüz. Sadəcə bu xalqdır ki, məsələyə yanaşmağa mən sizə başlayacağım. Məsəl üçün, belə deyək. Elə gəlirlərdən birini yazıram. Gəlir. Gəlirə müxtəlif təliflər verənlər var. Məsələdə deyirlər ki, gəlir qatqalı artırır, ömür belə olmalıdır, aktivlər artırır. Bunlar razı yanmaq. Amma tələbə necə başa düşsün gəlirin anlayışını? Belə başa düşsün, dostlar. Satmışam, mənə nəsə gəlirsə, bu mənim neyimdir? Gəlirim, çıxıb. Gəlirin, yaranma mənbəyinin 90%-i satışdır. Mənim və bütün ümumiyyətlə masraf sözü öyrənən tələblərə kursa başlayıb, yekunlaşacağım dərsə qədər hər dərsə edilərli bir söz var. Satış varsa nə var? Gəlir. Satış varsa gəlir var. Bunu hər bir yerdə bax belə deyirlər. Yəni satışı gəlirin əsas mənbəyləri nə hesabına formalaşır? Təbii ki, satış hesabına. Bəs mən ola bilməz satışdan kənar gəlirim olsun mən? Ola bilər. Məsələn, başa düşəcək bir dəyində, ta dividend falan deyə bilərəm, o terminlərdən istifadə edə bilərəm. Məsəl üçün, xidmət də satış sayılır. Belə deyim də mən sizə. Pul var, pulunuzu vermişsiniz faizə, kreditlə, dost təşkilata. Dost təşkilatda nə qazanmışsınız? Faiz gəlir. Bu satışlərdə deyil artıq, bu dinlə gəlirlər. Hər şeyi qoyuram bura, dərs keçirik, alın eləməmiş, oradan bir məsəl üçün tikinti işi gedir. Düşdü daş bizim pəncərlərimizi bütün yaman yönə qoyur. 10 min manat bizə təzminat ödəməlidirlər ki, biz gedək şöhrəmizi düzəldir, dəyişdir, düzdür mü? Bu obyektin yəsində məsələsiniz. 10 min manat obyektin yəsində üçün nədir? Sari gəlirlərdir, yəni digər gəlirlərdir. Prosesi başa düşdürüz. Yəni, bu hansı bir gəlirlər baxanda, artıq satışla da baxmalı düşünür. Hər ki, böyük bir isim satış hesabına formalaşır. Amma digər sari gəlirlər də var ki, bunlar da ümumiyyət beynə satılmaq lazımdır. Və daha dərinə geçsən, royaltidən, dividenddən və s. gəlaxır, icraya görə gəlirlər və s. gəlaxır formalaşdırılır. Onlar da təbii sonraki məsələlər. Aydın da olsun o terminlərin ümumiyyət altında olsun. Problem yoxdur. Okey. O zümrədən gəlirlər haqqında danışırsa, mütləq fərzlər haqqında danışmalıyıq. Yəni, gəlir, orada yaxşı. Elə yadda saxlayırız, gəlir əslində müsbət bir haldır. Bugünkü gün üçün, bizim üçün, yəni bunu deməsən də belə bilirsiniz, yəni bizim aktivlərimiz artırır, bizim kapitalımız artırır, biraz da sual verir, yəni beləmələr aktivlərimiz artırır. Yəni, yaxşı bir şeydir, iqtisadi faydalar artırır.
Okey. Bəs xərc. Xərc əslində biraz müzakirə edilir. Niyə? Normal bir insan kimi baxsaq məsələyə, xərclərin ayında, keyfim bozulan ki, xərclə, xərc getdi, pul getdi və s. Amma yaxşı bir şirkət, yaxşı bir sahibkar tərəfindən bu məsələyə baxsaq, səmərəli çəkilmiş bütün xərclər şirkətin müstəqbil haldır. Niyə? Çünki o indi xərci çəkir, gələcəkdə onun xeyrini kifayət qədər görəcək. Elan, əvvəllər sırf bu adıdaydı və mən fikirləşirəm ki, onların yeri onun daha bağlıların yeriydi. Və onlar daha az arenda ödəyirlər, icarə ödəyirlər. Və onların daha az tələbələr var idi, daha az otaqları var idi. Və onların otaq tutumları da daha az idi. Orada elan qazanırsa, məsəl üçün deyirəm ki, məsələn, 1 milyon manat aya qazanırsa, amma elan məsələn deyirəm, elan yerini dəyişir, daha böyük arenda verir, daha böyük otaqlar götürür, daha çox müəllimlərlə əməkdaşlıq edir, daha çox reklamlara pul sərf edir, daha çox işçi çəkdir, gətirdi şirkətə, onlar üçün xərclərin artımını da. Amma bu səmərəli xərclər çəkdirsə, indi elanın aylıq gəlirləri olsun və yaxud Allahın xeyrini də desək, fərqi yoxdur, 1 milyon, məsələn, 200 milyon. Aydındır. Amma bu elan buna daxil olan o xərclərini yavaş bir çəkəndə dəhşət çox xərclərə çıxmışdır. Başa düşürsün prinsipini. Ona görə baxdığında düzgün səmərəli çəkilmiş xərc gələcəkdə bizi yaxşı gəlir verəcək. Bu xərcdən qaçılmaz, qaçmaq olmaz. Xərc qaçılmaz. Necək bir çörək xərcimiz, evdə ayrı xərclərimiz qaçılmaz yəni, bu mümkünsüzdür. Şirkətə də getdin sənə qədər nə sahibkar xərclər qoxmalıdır, nə də mühasib xərclər qoxmalıdır. Xərc qaçılmaz. Hər hükümət qarşısında xərc nədir? Əslində biz evdə deyirik ki, getdiyi evə 1 kilo mandarin aldıq, o qədər deyirik nədir? 1 manat pul xərcindik. Bəli, əslində sən 1 manat pul istifadə edərdin. Amma biz mühasib ki, məsələyə baxanda şirkətlərdə, sən 1 manat hələ xərc edəmirsən. Sən 1 kilo qəşəm mandarin qoyursan evə, hələ yeyilməyib, tam təzədir, sən hələ 1 manat pul xərc edəmirsən. Sən sadəcə evdəki kağız pulu meyvəyə dəyişmirsən. Bu sənin üçün var dövlətinin dəyişməsidir. Sənin nəyin var, nəyin yox idi, heç nəyin artıq, heç nəyin də azalmadı. Yəni artıq azaldı təbii ki, amma ümumi var dövlətinin məbləği artmadı və yaxud da azalmadı. Düzdür mü? Sənin tutalım ki, aktivlər anlayışını ilk öncə deyim. Aktivlər qədər şirkətin var dövlətində, o birisi təhlükəli falan, bunu geçsin. Aktiv yəni nə deməkdir? Mənim paltarım, saatım, əlindəki markerim, telefonum, maşınım, evim, işim, hamısı mənim nəyimdir? Aktivlərdir, mənim var dövlətim. Okey, mən yenə bir aktivimi verdim mağazaya, mənə mağaza digər bir aktiv verir. Bu aktivim də alır, məsəl üçün, o mağazanın olsun. Bəs müəllim, bu nə zaman xərc olacaq? Şirkətlər bu nə zaman xərc edir? O mağazanı yediyəcək. Bax, buxalteriya bu. Gördünüz, ev buxalteriyasını, şirkət buxalteriyasını verir. Bu mağazanı biz yediyəcək, nə yediyəcək artıq? Bunu biz xərcimini qəbul edəcək. Okey?